Hörmətli izləyicilər, sabahınız xeyir olsun. Sizə Xırdalanda Bakı-Sumqayıt magistral yoluna yaxın 3 nömrəli məktəbə, bağçaya yaxın belə bir ərazidə, Sultan Şadlıq Sarayına yaxın bir ərazidə, bax belə bir 2 sot torpaq sahəsinə yaxın, bax belə bir şəxsi tikilidir, 3 otaqlıdır. 5 daş, bax buradan belə kürsüsü var. Hörmətli izləyicilər, həyətdə ağlayla döşənilib. Bax burada bir-iki daşda padvala belə düşürsən. Padval da bax belə quru bir padvaldır. Artıq aylonları yığmaq üçün. Padvala da iki tərəfdə giriş var. Belə bir 5 daş kürsülü 3 otaq. Təmirli, səliqəli bir həyət evimiz çıxıb satışa. Bura giriş hissədir, koridor sistemidir. Sanuzillər ayrı-ayrı istipoldur. Girişdə belə. Bura əslində yataq otağı olub. Buranı mətbəx salıblar. Geniş kvadratda bir mətbəxdir. Hər tərəfdən cüt daş, qoşa daşla tikilib. Geniş kvadratda bir mətbəximizdir. Bu hissədə böyüklər üçün nəzərdə tutulmuş yataq otağıdır. Pəncərələrin dəmir barmaqlar da vurulub. Qarşısını heç bir maneə tutmur. Sanuzillər ayrı-ayrıdır. Bura hamam otağıdır. Bura sanuzil hissəsidir. Əslində bura mətbəx olub. Mətbəxin yeri dəyişdirilib. Buranı eləyiblər kiçik yataq otağı. Yəni burada da mətbəx üçün buranın da yeri tam istipoldur. Buranın da yeri istipoldur. Burada əlavə qoyub. Əlavə istəsəz, yəni buranı da mətbəx eləmək olar. Burada da geniş kvadratda bir qonaq otağıdır. Burada da TV üçün yer nəzərdə tutulub. Kvadrat çox böyük, geniş kvadratdır. Hörmətli izləyicilər, bir daha həyət yanı sahəsini göstərdim mən sizə. Bax, burada belə bir həyət yanı sahəsidir. Avtometlə bağlanılıb. Həyətə də sərbəstsizlə rahat maşın daxil olur. Hörmətli izləyicilər, həyət evimizdir. Xırdalanda Bakı-Sumqayıt yoluna yaxın, magistral yola yaxın, 3 nömrəli məktəbə, bağçaya yaxın bir ərazidədir. Şəxsi tikilidir, cütdaşla tikilib. 3 otaqlıdır, torpaq sahəsi 2 sota yaxındır. Evin də kvadratı 100 kvadratdır. Sənəd bələdiyyə qiymətləndirməsidir. Kommunallardır, qazdır, sudur, işıqdır, notarial qaydada addan ada keçiriləcək. Qiymət 108 min manat təyin olunub. Təbii ki, real müştərilərə sahibi tərəfindən cüzi də olsa endirim nəzərdə tutulub. Real müştərilər buyurun zəng vurun. Kimin də belə həyət evləri, gözəl mənzillər varsa satışına köməklik göstərə bilərik. Diqqətinizə görə çox sağ olun.